aleyküm İsmailli cəmaatımız. Belə gözəl təbii semşka ləpəsindən yağlar çəkirik. Baxın, bax, təmiz bütöv ləpədən. Bunun süzülməyinə də baxın, baxın, gözəl şəkildə bax süzülür. Bax belə təmiz, düz bir dənə litr, təmiz litr yağ şüşə qabda. Yəni biz bunu kauçuk qaba, bax, bu kauçuk qabdır. Həmin bundakı satırlar. Bunlar litr deyil. Bunları yəni sizə bunda litr adını versələr Allah var. Baxın, bunu boşaldım arom yağ. Allah. Görürsünüz, bax, bir belə sizin yağınızı, başı gəldi bura. Bir belə sizin yağınızı kəsirlər. Bu yağlarda almıyor. Süzülməmişini də almıyor. Baxın, bunu mütləq, bax süzülməyəndə bax belə olur yağ. Baxın, sizə göstərəcəm. Baxın, süzülməyəndə yağ, bax, bax, belə olur. Bax, bu cür olur süzülməyəndə. Bax, biz bunu süzəndən sonra baxın buna, baxın görün nələr çıxır onun içindən. Bax, qapqara mazut kimi. Bu da insana zərərli bir şeydir, bax bu. Bacarın süzülmüş, bax belə gözəl yağlar alın, təmiz litr alın. Qiymətimiz də 7 manat. 6 manat mayasıdır bunun. Bizə 1 manat burada çörək pulu qalır. Allah bərəkət versin. Yəni insafsızlıq edib baha satmırıq. Çox gözəl, təmiz, təbii yağlar satırıq. Kim istəsə əlaqə nömrəmiz profilimizdə var. Zəng eləsin, İsmailli daxili çatdıra bilərik. Çox gözəl, təmiz, superdə yağlardır. Göz qabağında kim də inanmırsa, inanmamaqda da düz eləyir. Lap düppədüz eləyir. Heç kimə də inanmaq düzgün deyil. Gəlin gözünüzün qabağında. Bax beləsinə bax, semşka ləpəsi ilə öz qabınızı gətirin. Qəşəng çəkim sizə verim, götürün, aparın. Tam bilin ki, nə yeyirsiniz. Orqanik, təmiz, cana xeyirli, 1 qram qatqısı olmayan yağ. Allah canınızı sağ eləsin. Gəlin, gözləyirəm sizi.